بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه. أما بعد، Allah təala müvəffəqiyyəti ilə İmam Nəvavinin topladığı 40 hədis kitabının şərhini oxumağa davam edirik. Şərh möhtərəm şeyx alim Muhammed ibn Salih Əl-Üthəymin rahimahumullah ona aiddir. Allah təala onların hər ikisinə rəhmət eləsin. Bugünkü dərsimizi davam edirik 15-ci səhifədən. Müəllif buyurur ki, və huna məsələ. Burada bir məsələ vardır. Məsələ dedikdə, yəni burada bir sual ortaya çıxır. İzə qalə qailun, əgər bir şəxs deyərsə ki, qavlul mülebbi, ləbbeyk Allahümə umratən, və ləbbeykə həccən, və ləbbeyk Allahümə umratən və həccən, əleysə hədə nutqan bin niyyə, təlbiyə edən bir şəxsin, Ləbbeyk Allahümmə umratən deməsi və ya Ləbbeykə həccən deməsi və ya Ləbbeyk Allahümmə umratən və həccən deməsi məgər bunlar niyyəti tələffüz etməyə dəlil deyilmi? Uca səslə Allahım ümrə edərək sənin hüzurundayam. Allahım həcc edərək sənin hüzurundayam. Həcc və ümrə edərək sənin hüzurundayam. Deyir ki, bu sözləri deməklə insan niyyətini tələffüz etmiş olmurmu? Fəl-cəvabu lə hədə min izhari şəirətin nusuk. Bu, nusuk ayinlərinin izharıdır. Və lihədə qalə bağdul üləmə, buna görə bəzi alimlər belə buyurur ki, innə təlbiyyətə fin nusuk kətəkbiratil ihrami fissala. Yəni, bu təlbiyyəni demək, namaza girərkən ilk təkbiri Allah-u Ekber deyərək əlləri qaldırmaq bunun kimidir. Fəidə ləm tuləbbi ləm yənaqidil ihram. Əgər sən təlbiyə etməsən, sənin ihramın doğru hesab edilmir. Kəmə ənəhu ləu ləm tükəbbir təkbiratəl ihrami lissalati mənə qədət salatuk. Necə ki, namaz qılarkən, təkbiratul ihramı, yəni namaza girərkən ilk dəfə Allah-u Ekber deməyi etməsə insan, namaza girmiş hesab olunmadığın kimi, və lihədə leysə minəs-sünnəti ənə qulə mə qaləhu bağduhum, Allahümmə inni uridu nusukəl umra, Əv uridul həccə fəyəssirhu li. Və buna görə də bəzilərinin dedikləri bu sözlər sünnəyə müvafiq olan bir əməl deyil. Onlar belə deyirlər. Allahümmə inni uridu nusukəl umra. Allahım mən ümrə ziyarətini, ümrə ibadətini yerinə yetirmək istəyirəm. Və ya deyirlər ki, Əv uridul həccə fəyəssirhu li. Və yaxud da ki, deyirlər ki, mən həcc etmək istəyirəm, onu mənim üçün asanlaşdır. لأن هذا ذكر يحتاج إلى دليل ولا دليل. Çünki bu dəlilə ehtiyac duyulan bir zikirdir və buna heç bir dəlil yoxdur. İzən unkiru alə mən nataqa bihə. Və belə olarkən də və buna əsasən də deyə bilərəm ki, mən bu niyyəti tələffüz edənlərə inkar edirəm. Və ləkin bihudu'in bi'an aqulə lə. Lakin bunu çox sakit şəkildə, sakit formada, gözəl şəkildə edirəm. Və deyirəm ki, həmin adama, Yə əxi, həzihi mə qaləhən nəbiyyü sallallahu aleyhi və səlləm və lə əshabuhu, fədəəhə. Ey mənim qardaşım, bu Peyğəmbər sallallahu aleyhi və səlləmin və nə də onun əshabələrinin etmədiyi, demədiyi bir şeydir. Sən də bunu tərk et. Fəidə qaləhə fulanu min fi kitabihi l-fulani. Əgər o, filan kəs filan kitabında belə demişdir, deyərsə, fəqul ləhu, əl-qovlu mə qalə Allahu və rəsuluhu. Ona de ki, bu məsələdə söz sahibi Allah və onun elçisidir, sallallahu aleyhi və səlləm. Sonra müəllif, və innəmə li kullimri immə nəvə və hər bir şəxsə yalnız niyyət etdiyi vardır. Cümləsini şərh edərkən buyurur ki, həzihi hiyə niyyətil məmul ləhu. Burada qeyd olunan niyyət, əməlin kim üçün edilməsini bildirən niyyətdir. Və insanlar bu məsələdə də, bu niyyət məsələsində də həddən artıq fərqlənirlər. Xeythu təcidu rəculeyni yusalliyəni beynəhumə əbəd mimmə beynəl məşriqi vəl mağrib əv mimmə beynəl səməi vəl ardı fi səvab. Belə ki, yanbayan durub namaz qılan iki şəxsin görürsən, lakin onlar arasında məşriqlə məğrib arası qədər və ya yerlə göy arasıdır qədər savabda fərq var. Lənnə əhədəhumə muxlisun və səni qayrə muxlis. Çünki onlardan biri ixlaslıdır, digəri isə
ihlaslığı deyil. وَتَجِدُ شَخْصَيْنِ يَطْلُبَانِ الْعِلْمَ فِي التَّوْحِيدِ اَوْ الْفِقْهِ اَوْ التَّفْسِيرِ اَوْ الْحَدِيثِ اَحَدُهُمَا بَعِيدٌ مِنَ الْجَنَّةِ وَالثَّانِ قَرِيبٌ مِنْهَا. İki şahsın tövhid, fik, tefsir, hadis ilimlerini öğrendiğini görersen, lakin onlardan biri cennetten çok uzak, diğeri ise ona çok yakındır. وَهُمَا يَقْرَآنِ فِي كِتَابٍ وَاحِدٍ وَعَلَى مُدَرِّسٍ وَاحِدٍ. Bakmayarak ki onlar aynı kitabı okuyorlar ve aynı müellimden ders alırlar. فَهَذَا رَجُلٌ طَلَبَ دِرَاسَةَ الْفِقْهِ مِنْ أَجْلِ أَنْ يَكُونَ قَاضِيًا وَالْقَاضِي لَهُ رَاتِبٌ رَفِيعٌ وَمَرْتَبَةٌ رَفِيعًا. Sen görürsen ki bu fikh ilmini, İslam hukukunu öğrenir ki gazi olsun, hakim olsun ve gazinin maaşı çok yüksektir ve insanlar arasında hürmeti çok yüksektir. Buna göre ders alır, buna göre öğrenir. وَالثَّانِ دَرَسَ الْفِقْهَ مِنْ أَجْلِ أَنْ يَكُونَ عَالِمًا مُعَلِّمًا لِأُمَّةِ مُحَمَّدٍ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ. İkincisi ise İslam hukuklarını, fikhi öğrenende məqsədi alim olup Muhammed ümmetini öğreden müellim olmak isteyir. فَبَيْنَهُمَا فَرْقٌ عَظِيمٌ. Bu iki şəxs arasında çok büyük bir fark vardır. قال النبي صلى الله عليه وسلم من طلب علما وهو مما يريد إلا أن ينال عرضا من الدنيا لم يرح رائحة الجنة. إذن أخلص النية لله عز وجل. الله إلسي صلى الله عليه وسلم buyurur ki eğer bir şahs ilm öğrenerse ve bu ilm öğrenmekte maksadı yalnız dünya kazancı olarsa, dünyadan bir kazanç elde etmek olarsa, o şəxs cənnətin heç iyini də belə duymayacaq. Ravahul İmam Əhməd. Bu hədisi İmam Əhməd rəvayət edib. Müccəlləd-i-Səni safhə 38-300. İkinci cild 338-ci səhifə. Bilafz, amma bu ləfzlə. Mən təalləmə ilmən mimmə yübtəğə bihi vəçhullah, la yətəalləmuhu illə li yusibə bihi aradan minə dünyə, ləm yecid arfəl cənnə. Allah rızası üçün, Allahın yüzünü istəyərək, mükafatını isteyerek öğrenilecek ilmi dünya hayatından bir şey kazanmak için, kazanç için öğrenen şahs cennetin hiç iğni bile, kokusunu bile duymayacak. Ve İbn-i Mace, yani hemçinin bu hadisi İbn-i Mace rivayet edip, Kitab-ül İlm, ilim kitabı başlık altında, Bâb-ül İntifâ'i bil ilmi vel amelu bihi. İlimle faydalanmak ve ona emel etmek barasında olan bab. Hadis rakım 252. وأبو داود كتاب العلم باب في طلب العلم لغير الله تعالى. فهمشنين بو هادسي إمام أبو داود علم كتابن دا رواية ديب فاسلنا دي علمي اللهتان başkası üçün öğrenme yani başka niyetinden ihlasla değil başka bir niyetini öğrenme fesli. Demek ki niyetini halis Allah üçün etmelisin. ثم ضرب النبي صلى الله عليه وسلم مثلا بالمهاجر فقال. Sonra Allah Resulü sallallahu aleyhi ve sellem hicret edenlerin misalını çekmiştir hadiste. فقال ve böyle demiştir. فمن كانت هجرته kimin hicreti? الهجرة في اللغة مأخوذة من الهجر وهو الترك. Hicret sözü lügatî manası hecr kelimesinden götürülür ve bu da terk etmek manasını taşır. وأما في الشرع فهي شري بخمنان إساء هجرة سجن مانس الانتقال من بلد الكفر إلى بلد الإسلام كفر ölkəsindən İslam ölkəsinə köçməyə deyilir. وهنا مسألة burada bir məsələ var. هل الهجرة واجبة أو سنة هجرت واجب أمالدي yoxsa sünnət. والجواب أن الهجرة واجبة على كل مؤمن لا يستطيع إظهار دينه في بلد الكفر. Cavab budur ki öz dinini küfr ölkəsində yaşayabilməyən, izhar edə bilməyən hər bir möminə hicrət etmək vacibdir. Fələ yetimmu islamuhu illə bil hicrə. Belə bir şəxsin İslamı yalnız hicrət etməklə tamamlanır. Və mə lə yetimmul vacibu illə bihi fəhu vacib. Və bir vacibin tamamlanması üçün nə varsa onların hamısı vacib hesab edilir. كهجرة المسلمين من مكة إلى الحبشة أو من مكة إلى المدينة. Buna misal olarak Müslümanların Mekke'den
Həbəşistana və ya Məkkədən Mədinəyə köçməsini göstərmək olar. Sonra müəllif Allah Rəsulunun bu sözünü izah etməyə başlayır. Fəmən kənət hicratuhu iləllahi və rasulihi, fə hicratuhu iləllahi və rasulih. Kimin hicrəti Allah və onun elçisi üçündürsə, onun hicrəti Allaha və onun elçisinədir. Kəracülin intəqələ min Məkkətə qabləl fəthi iləl Mədinə, yuridullaha və rasulü. Ey yuridu səvaballah və yuridul vusulə iləllahi. Buna misal olaraq, bir kişinin Məkkənin fəthindən öncə Məkkədən Mədinəyə köçməsini gətirmək olar və bu əməlində yalnız Allahı və onun elçisini istədiyi üçün, yəni Allahın mükafatını istədiyi üçün belə edir və Allaha yetişmək üçün belə edibsə, necə ki Allah-u Teala Quran-ı Kerimdə buyurur, وَاِنْ كُنْتُنَّ تُرِدِنَ اللّٰهَ وَرَسُولَهُ Əhzab surəsi 29. ayəsində buyurduğu kimi qadınlara deyir Allah-u Teala ki, əgər siz Allah və Rasul və onun elçisini istəyirsinizsə, idən yuridullah, ey yurid vəchəllah və nusrətə dinillah. Beləliklə, yəni Allahı istəmək, Allahın üzünü istəmək, onun dininin dəstəkləmək, onun dininin qələbə qazanmasını istəməkdir. Və hədihi iradətun həsənə. Və bu da özü növbəsində çox gözəl bir istəkdir. Və yuridu Rasulallah və Allahın elçisini də istəməsi, liyəfuzə bi suhbətihi və yə'mələ bi sünnətihi və yudafiə anhə və yəd'u iləyhə və zəbbu anhə. Allah Rəsulunu istəmək, onun sahabəsi olmaq, şərəfinə nail olmaq, onun sünnəsinə əməl etmək, o sünnəsini müdafiə etmək, ona dəvət etmək və Allah Rəsulunu müdafiə etmək və onun dininin qələbə çalmasını istəmək. Fəhədə hicrətuhu iləllahi və rəsuli. Belə bir şəxsin hicrəti Allaha və onun elçisinə tərəfi olan hicrətdir. Allahu Teala yəqulu fil hadisil qudsi və Allahu Teala ilahi bir hədisdə belə buyurmuşdur. Mən təqarrəbə iləyə şibran, təqarrabtu iləyhi ziraan. Kim mənə bir qarış yaxınlaşarsa, mən də ona bir dirsək qədər yaxınlaşaram. Fəizə əradəllahə, fəinnə Allahə Teala yükəfiuhu alə zəlikə bi əzam mimmə amil. Əgər bir şəxs Allahı istəyərsə, Allah onu etdiyindən daha çox bir şeylə mükafatlandırar. Və hünə məsələtun. Bədə mutir rəsuli sallallahu aleyhi və səlləm, həl yümkünü ən nuhacirə iləyhi aleyhi salatu və səlam? Burada bir başqa bir məsələ və ya burada bir başqa bir sual da ortaya çıxır. Allah rəsulu sallallahu aleyhi və səlləmin vəfatından sonra ona hicrət etmək, ona tərəf hicrət etmək mümkündürmü? Əl-cəvabu, əmmə şəxsuhu sallallahu aleyhi və səlləmə fələ. Yəni, bir şəxs olaraq onun özünə tərəf hicrət etmək vəfatından sonra xeyr. Və lizəlikə lə yuhəcəru iləl mədinəti min əcli şəxsir rəsuli sallallahu aleyhi və səlləm liənnəhu təhtə səra. Və buna görə də Mədinə şəhərinə Allah Rəsulunun şəxsinə görə hicrət edilmir. Çünki o torpağın altındadır. Və əmməl hicrə ilə sünnətihi və şər'ihi sallallahu aleyhi və səlləm fəhəzə mimmə cəəl həssü aleyhi. Amma onun sünnəsinə, onun qoyduğu şəriətə hicrət etməyə gəlincə isə bu, yəni rəğbətləndirilən bir əməldir. Və zəlikə mislə zəhəb ilə bələdin linusrati şəriəti Rəsuli sallallahu aleyhi və səlləm və zəvdə anhə. Və buna misal olaraq, hər hansı bir şəhərə, ölkəyə gedib, Allah Rəsulunun sallallahu aleyhi və səlləmin qoyduğu şəriəti dəstəkləmək, kömək etmək və yaxud da ki, onu müdafiə etmək, buna misal çəkmək olar. Fəl-hicrətu iləllahi fi kulli vaqtin və hin. Allaha hicrət hər bir zaman, hər bir vaxt vardır. Vəl-hicrətu ilə Rəsulilləhi sallallahu aleyhi və səlləm li şəxsihi və şəriətihi hələ həyatihi və bə'də məmətihi ilə şəriətihi fəqə. Amma Allah Rəsuluna tərəf hicrət etmək isə onun sağlığında bu onun həm şəxsinə, həm də şəriətinə tərəf hicrət etmək mümkün idi. Amma vəfatından sonra isə onun şəriətinə tərəf hicrət etmək yalnız bu qalmışdır. Naziru hədə qovlullahi tealə buna bənzəyən bir misal olaraq Allah-u Teala'nın bu sözünü qeyd etmək olar.
فإن تنازعتم في شيء فردوه إلى الله والرسول. Əgər siz bir şeydə fikir ayrılığına düşsəniz, onu Allaha və onun elçisinə qaytarın. İlallahi dəimən. Burada, yəni bu ayədə qeyd olunan ilallah kəlməsi, yəni Allaha qaytarın. Yəni, bu daim olur. Və ilər rəsuli nəfsihi fi həyətihi. Amma qeyd olunan rəsuluna qaytarın. Allah rəsulunun sallallahu aleyhi və səlləm özünə qaytarmağı isə bu onun həyatında olur. Və ilə sünnətihi bə'də vəfətihi. Vəfatından sonra isə yalnız sünnəsinə qaytarmaq mümkündür. Fəmən zəhəbə min bələdin ilə bələd liyətəalləməl hədis. Bir şəxs əgər bir yerdən başqa bir yerə Allah Rasulunun hədislərini öyrənməyə gedibsə, fəhəzə hicratuhu iləllahi və rasuli. Belə bir şəxsin hicrəti Allaha və onun elçisinə tərəfdir. Və mən həcərə min bələdin ilə bələd limraətin yətəzəvvəcuhə بأن خطبها وقالت لا أتزوجك إلا إذا حضرت إلى بلدي فهجرته إلى ما هاجر إليه. Ve eğer bir şahsın bir ülkeden başka bir ülkeye, şehirden başka bir şehre hicret etmekten maksadı bir kadınla evlenmek olarsa, yani bir kadına onunla evlenmek isteğini bildirdik. Həmin kadın deyərsə ki, seninle yalnız şehrime, benim ülkeme hicret etsen seninle aile kuraram. Ve böyle bir şahsın hicreti de köçü de yalnız hicrət etdiyi şey üçündür. Fəmən kənət hicrətuhu li dünya yusibuha. Bir şəxsin hicrəti dünyadan bir şey qazanmaq olarsa, bi ən alimə ənə fil bələdil fulani ticara rabihə fəzəhəbə iləyhə min əcli ən yərbah. Məsələn, bir şəxs hər hansı bir şəhərdə, hər hansı bir ölkədə, filan ölkədə xeyirli bir ticarət olmasını bilərək həmin yerə köçərsə, ora gedərsə, fəhəzə hicrətuhu ilə dünya yusibuha. Belə bir şəxsin hicrəti, köçü, dünyadan bir şey qazanmaq üçündür. Və leysə ləhu illə mə aradə. Və ona yalnız istədiyi bir şey vardır. Və izə aradə Allahu əzzə və cəllə əllə yəxsulə ələ şeyin, ləm yəxsul ələ şey. Və əgər Allah təala istəsə ki, o heç nəyə nail olmasın, o heç nəyə nail olmayacaq. Qovluhu rəhiməhullah, İmam Nəvavinin, Allah ona rəhmət etsin, deməsi ki, Ravahu İmamə Əl-Muhaddisin Əbu Abdillah Muhammed ibn İsmail ibn İbrahim ibn Mughira ibn Bardizbə Əl-Buxari min Buxara və huva İmamul Muhaddisin və hədisi mühəddislərin, hədis alimlərinin imam, iki imamı olan Əbu Abdillah Muhammed ibn İsmail ibn İbrahim ibn Mughira ibn Bardizbə Əl-Buxari rəvayət edib və o Buxaradandır və huva İmamul Muhaddisin və alimlərin, hədis alimlərinin imamı hesab edilir. ومسلم بن الحجاج بن مسلم القشيري النيسابوري في صحيحيهما اللذين هما أصح الكتب المصنفة وكنجي عالم مسلم بن الحجاج بن مسلم القشيري النيسابوري دي وانلان هاركسي بو هادسي يازلان أن سهي كتاب حساب edilen سهي أسرلارنده يازبلار بو سوزنون شرحنده شيخ محمد بن صالح الوثيمين رحمه الله deyir ki Ey Sahih-i Buxari və Sahih-i Müslim. Yəni, məşhur olan adları ilə həmin sahih kitabları Sahih-i Buxari və Sahih-i Müslim kitablarıdır. Və hümə Asahhul Kutubil Musannafəti fi ilmil hədis. Bu iki kitab hədis elmində yazılmış ən mötəbər, ən sahih kitablar hesab olunur. Və lihəzə qalə bağdul mühəddisin. Buna görə də bəzi alimlər, bəzi hədis alimləri belə buyurur ki, İnnə Məttəfəq aleyhi lə yufidu zanna fəqat, bəl yufidu ləlm. Bu iki kitabda rəvayət olunan hədislər zən deyil, əksinə yəqin və yaxud da ki, elm, insanda elm yaradır. Və sahihul Buxari asahhu min muslim. Və İmam Buxarinin sahih əsəri müslimin sahih kitabından daha mötəbərdir. لأن البخاري رحمه الله يشترط في الرواية أن يكون الراوي قد لقي من روى عنه. Çünkü İmam Buhari Allah'ın rahmet etsin. Naklediği, kitabında qeydilədiyi hədislərde rivayet şərtlərindən birində onu qeyd edir ki, ravinin öz şeyhini görməsi, sübut olunmasını şərt qoymuş. Və əmmə Müslim, İmam Müslimə gəlincə isə Allah ona rəhmət etsin. Fəyəktəfi bi mutlaqil muasara ma imkanil luqi və
وإن لم يثبت لقيه. O isə yəni, eyni əsrdə yaşayıb, görüşmələrinin mümkün olan iki şəxsin bir-birindən rəvayətini, onların bir-birini görməsi açıq şəkildə sübut olmasa da belə, bu şərtlə kifayətlənmişdir. وَقَدْ أَنْكَرَ عَلَى مَنْ يَشْتَرِتُ اللِّقَاءَ فِي أَوَّلِ الصَّحِيحِ إِنْكَارًا عَجِيبًا və hədis rəvayətində mütləq görüşmək şərtini qoyanlara öz səhih əsərinin əvvəlində çox şiddətli şəkildə inkar etmişdir. فَالصَّوَابُ مَا ذَكَرَهُ الْبُخَارِيُّ رَحِمَهُ اللَّهُ أَنَّهُ لَا بُدَّ مِنْ ثُبُوتُ اللِّقِي Amma doğru olan İmam Buxari rəhiməhullahın, Allahın rəhmət etsin, qeyd elədiyi görüşməyin, iki ravinin bir-birindən rəvayət edən iki ravinin bir-birini görməsinin sübut olması, şərtinin labir olmasını deməkçidir. Lakin, ذَكَرَ الْعُلَمَا أَنَّ سِيَاقَ مُسْلِمْ رَحِمَهُ اللّٰهُ أَحْسَنْ مِنْ سِيَاقِ الْبُخَارِ Lakin kitabın quruluşu baxımından alimlər qeyd ediblər ki, İmam Müslimin kitabı, Allah ona rəhmət etsin, İmam Buxarinin kitabından daha yaxşıdır. لِأَنَّهُ رَحِمَهُ اللّٰهُ يَذْكُرُ الْحَدِيثَ ثُمَّ يَذْكُرُ شَوَاهِدَهُ وَمُتَبَعَاتِهِ فِي مَكَانٍ وَاحِدٍ Çünki o, yəni İmam Müslim, Allah ona rəhmət etsin, bir hədisi qeyd etdikdə, ondan sonra həmin hədisə gücləndirən şəvahid və mütəbəətləri bir yerdə qeyd edir. Yəni, bu şəvahid və mütəbəət hədis elmində olan terminlərdir. Vəl-Buxariyyü, rəhiməhullah, Buxari isə, Allahın rəhmət etsin, yufərriqul hədis. Bir hədisi müxtəlif yerlərdə qeyd edir. Fəfis-sınaəti sahih-i muslim afdan. Yəni, kitabın yazılması baxımından sahih-i muslim kitabı daha əfzəldir, daha yaxşıdır. وأما في الرواية والصحة فصحيح البخاري أفضل. أما رواية وداها اعتبارlı حديثlerin daha itibarlı olması bakımından ise Sahih Buhari daha efseldir. تشاجر قوم في البخاري ومسلم لدي وقالوا أي زين تقدمه فقلت لقد فاق البخاري صحة كما فاق في حسن الصناعة مسلم. Bu iki beytdə deyir ki Bir qrup insan mənim yanımda Buxari və Müslim haqqında fikir ayrılığına düşdülər və dedilər ki, bunlardan hansını üstün tutursan. Və onlara dedim ki, fəqultu, dedim ki, ləqəd fəqəl Buxari yusuhatın. Buxari hədislərin daha səhih olması baxımından üstündür. Kəmə fəqə fi husn-i sınaəti muslimun. Və amma hədislərin toplanması, kitabın yazılma metodunun baxımından isə Müslim daha üstündür. قال بعض أهل العلم ولولا البخاري ما راح مسلم ولا جاء لأنه شيخه. Bəzi alimlər belə bir ifadə işlədirlər ki, əgər Buxari olmasaydı, Müslim nə gələrdi, nə də gedərdi. Çünki Buxari şeyxu Müslimin, Müslimin şeyxidir. لأنه شيخه bu mənada. فالحديث إذن beləliklə deyə bilərik ki, hədis Sahihun yufidul ilməl yəqini. Bu hədis səhihdir və yəqinlik bildirən ilm faydasını verir. Ləkinnəhu leysə yəqiniyyən bil aql. Və innəmə yuhuvə yəqiniyyun bin nazar li thubutihi anin nəbiyyə sallallahu aleyhi və səlləm. Lakin burada yəqinlik gətirməsi ağılla deyil, Allah Rəsulunundan sabit olması baxımından etibarilə İnsanda yəqinlik gətirir, insana yəqinlik verir. İmam Nəvavinin topladığı 40 hədisin şərhi kitabını oxuyuruq. Allah Təaladan diləyirəm ki, bizi daim xeyirlərə müvəffəq eləsin, bizi eşidib faydalanlardan eləsin. Deməli, 18-ci səhifədən davam edirik. Sonuncu abzas, müəllif buyurur ki, min fəvaidi hədəl hədis. Bu hədisdən çıxan faydalar, bu hədisin faydalarından, hökümlərindən bir neçəsini qeyd edir burada. Əvvələn, hədəl hədis. أحد الأحاديث التي عليها مدار الإسلام. Bu hədis İslam dininin əsas təməllərindən birini təşkil edir. ولهذا قال العلماء buna görə də alimlər belə buyurublar. مدار الإسلام على حديثين. İslam təməlləri bu iki hədis üzərindədir. هما هذا الحديث onlardan biri bu hədisdir. وحديث عائشة digər hədis isə Ayşə radiyallahu anhənin. Allah ondan razı olsun. Nəql etdiyi, rəvayət etdiyi
Hər kim bizim dinimizdə olmayan bir əməl edərsə, bu əməl rədd edilir. Hədisidir. Fəhəzəl hədis umdətu əməlil qulub fəhvə mizanul əməlil batına. Bu hədis, yəni əməllər niyyətlərə görədir. Hədisi qəlb əməllərinin ümdəsi hesab edilir. Fəhvə mizanul əməlil batına batini əməllərin meyarıdır. Və hədisu Ayşə umdətu əməlil cəvarih Ayşə radiyallahu anhənin rəvayət elədiyi hədis isə bədən üzvləri ilə edilən əməllərin ümdəsi, əsası hesab edilir. Və misaluhu, buna misal olaraq, Rəculun muhlisun, qayətəl ixlas, yuridu səvəballahi azza və cəllə və dərə kəramətihim. Bir şəxs tam şəkildə ixlaslıdır və etdiyi əməlində Allahdan savab və cənnət diləyir, kəramət diyarını diləyir. Ləkinnəhu vəqa'a fi bidəin kəsirə. Lakin o, bir çox bidətlər edir. Fəbin nazari ilə niyyətihi nəcidu ənnəhə niyyə həsənə. Və biz onun niyyətinə, niyyəti etibarilə baxsaq, baxarıq ki, onun niyyəti çox gözəldir. Və bin nazari ilə əməlihi, amma əməli etibarilə bu adama baxsaq, nəcidu ənnəhu əməlun seyyiun mərdud. Onun əməlinin çox pis və rədd edilən bir əməl olduğunu görərik. لِعَدَمِ مُوَافَقَةِ الشَّرِعَةِ Və bunun səbəbi də nədir? Həmin əməlin şəriətə muvafiq olmamasıdır. Və misalun axır. Başqa bir misal. رَجُلٌ قَامَ يُصَلِّ عَلَى أَتَمِّ وَجْ Bir insan namaz qılır və bu namazını tam şəkildə, ən gözəl şəkildə qılır. لَكِنْ يُرَائِ وَالِدَهُ خَشْيَةً مِنْهُ Lakin bu əməlini valideyindən qorxduğu üçün ona görsətmək üçün edir. Fəhəzə fəqədəl ixlas. Belə bir şəxs artıq ixlası Allaha, əməli Allah üçün etməyi itirmişdir. Fələ yusəbu alə zəlikə illə izə kənə əradə ən yusalliyə xovfən ən yadribəhu alə tərkis salati fəyəkunu mütəəbbidən lilləhi ta'alə bis salə. Buyurur ki, fələ yusəbu alə zəlikə və buna görə də o savab qazanmır. İllə izə kənə əradə ən yusalliyə xovfən ən yadribəhu alə tərkis salə. Lakin bu hal istisnadır ki, o valideyninin onu namazı tərk edəcəyinə görə döyəcəyindən qorxaraq edərsə, fəyəkunu mütəəbbidən lilləhi ta'alə bis-sala. Və buna görə əgər namaz qılırsa, bu halda o namazla Allaha ibadət etmiş hesab edilir. Səniyən, min fəvaidil hədis. Hədisin faydalarından ikincisi, ənəhu yəcibu təmyizul ibadəti bağduha ənbağd. İbadətlərini birini digərindən fərqləndirmək vacibdir. Vəl-ibadətu anil müamələt, həmçinin ibadətləri adi əməllərdən də fərqləndirmək lazımdır. Və bu niyyətlə olur. Liqovlin nəbiyyə sallallahu aleyhi və səlləm, innəməl əmələ bin niyyət. Allah Rəsulunun sallallahu aleyhi və səlləmin həqiqətən əməllər yalnız niyyətlərə görədir. Hədisinə əsasən bunu deyirik. وَلْنَضْرِبْ مَثَلًا بِالصَّلَةِ Biz gəlin buna bir namazdan bir misal çəkək. رَجُلٌ اَرَادَ اَنْ يُسَلِّيَ الظُّهُرُ Bir şəxs zöhr namazını qılmaq istədi. فَيَجِبُ اَنْ يَنُوِيَ الظُّهْرَ حَتَّى تَتَمَيَّزَ عَنْ غَيْرِهَا Və belə bir şəxs zöhr namazını niyyət etməlidir ki, digər namazlardan fərqlənsin, ayrılsın, seçilsin. وَاِذَا كَانَ عَلَيْهِ ظُهْرًا Və əgər həmin şəxsin boynunda iki zöhr namazı varsa, fəyəcibu ən yüməyyizə zöhrə əmsin ən zöhril yum. Dünənin zöhr namazı ilə bugünün zöhr namazını fərqləndirəcək niyyəti etməlidir. Yəni, niyyət etməlidir ki, məsələn, dünənki zöhr namazını qılıram və ya bugünkü zöhr namazını qılıram. Ləənnə kullə salatin ləhə niyyət. Çünki hər bir namazın öz niyyəti vardır. وَلَوْ خَرَجَ شَخْصٌ بَعْدَ زَوَالِ الشَّمْسِ مِنْ بَيْتِهِ مُتَطَهِّرًا وَدَخَلَ الْمَسْجِدِ وَلَيْسَ فِي قَلْبِهِ أَنَّهَا صَلَاةُ الظُّهْرِ وَلَا صَلَاةُ الْعَصْرِ وَلَا صَلَاةُ الْعِشَاءِ وَلَكِنْ نَوَى بِذَلِكَ فَرْضَ الْوَقْتِ فَهَلْ تُجْزِيُ أَوْ لَا تُجْزِيُ Əgər bir şəxs gün zenitdən keçərkən evindən dəstəmazlı halda çıxar və məscidə girərsə və onun qəlbində zöhr namazı
niyyəti olmazsa, həmçinin əsr namazı niyyəti olmazsa və işə namazı niyyəti olmazsa. Vələkin nəvə bizəlikə fardal vaxt. Amma hazırki vaxtın fərzini qılmaq niyyəti olarsa. Fəhəl tuczi'u əv lə tuczi. Niyyət kifayət edirmi, yoxsa etmirmi? Əl-cavab, aləl-qaidəti ləti zəkarnəhə səbiqan lə tuczi'u. Bundan öncə qeyd elədiyimiz qaydaya əsasən bu kifayət etmir. Ləənəhu ləm yu'ayyini zəhrə. Çünki o, zöhrü təyin etmədi. Və həzə məzhəbul hənəbilə. Bu söylədiyimiz də həmbəli məzhəbinə görədir. Və qilə tuczi'u. Bunun kifayət edəcəyini deyənlər var. Və lə yuştaratu təyinul müəyyənəti. Fəyəkfi ən yənuyə salatə və tətəyyənu salatu bitəyinil vaqt. Və deyirlər ki, bu müəyyən olan bir şeyi yenidən təyin etmək şərt deyil. İnsanın namaz niyyəti olarsa, bu ona kifayət edər və namazın vaxtını təyin etməklə namaz vaxtını, yəni fərz olduğumuz vaxtın fərzi, bunu təyin etməklə artıq hansı namaz qılacağını təyin olunur. Və həzihi rivayətun anil İmam Əhməd rahiməhullahu tealə. Bu da İmam Əhməddən nəql edilən bir rəydir. Allah ona rəhmət eləsin. Fəizə nəvə fardəl vaqti kəfə. Yəni ki, insan olduğu vaxtın fərzi niyyətini edərsə, bu ona kifayət edər. Və həzəl qavul huvə s-sahihu ləzi lə yəsə'un nəs əl-aməl illə bihi. Və bu, daha doğru olan, daha mötəbər olan rəydir və insanlar mütləq bununla əməl etməlidirlər. لأنه أحيانا يأتي إنسان مع العجلة فيكبر ويدخل مع الإمام بدون أن يقع في ذهنه أنها صلاة الظهر. Çünki bəzən insan tələskən halda gəlir və imama qoşulmaq üçün təkbir edərək namaza qoşulur. Və həmin şəxsin zehnində məhz zöhr namazına qoşulduğu fikrindən keçirmir. Və həmin lakin qad vaqa fi zehnihi annaha hiya fardul vaqt. Lakin həmin şəxs olduğu vaxtın fərzini zehnindən keçirir. Və ləm yəti min beytihi illə lihədə və o evindən çıxarkən yalnız buna görə çıxmışdı. Fə aləl məzhəb nəqulu əidhə. Biz məzhəbə əsasən deməliyik ki, ona namazı yenidən qıl. Və aləl qavlu səhih nəqulu lə tuidhə. Və həzə yurihul qalb. Amma doğru olan rəyə əsasən isə belə deməliyik, bu namazı yenidən təzdən qılma və bu da qəlbi rahatladan bir rəydir. Lənnə həzə yəqa'u kəsirən. Çünki bu çox baş verir. Belə bir hal çox baş verir. Hətəl imam əhyənən yəşhu və yükəbbir ələ ənnə həzə fardul vaqt. Hətta bəzən imam belə səhv edir və hazırda olduğu vaxtın fərzini niyyət edərək təkbir edir. Fəhəzə aləl məzhəb ləbuddə ən yu'idə s-salə. Belə bir şəxsin məzhəbə əsasən namazını təzdən qılması lazımdır. Və aləl qavli rəcihi lə yu'id. Lakin doğru olan rəyə əsasən isə belə birisi namazını yenidən qılmır. Səlisən, min fəvaidil hədis, əl-həssu aləl ixlas lilləhi əzzə və cəl. Hədistən çıxan üçüncü fayda Allah Azze ve Celle'ye ihlaslı olmağa rəğbətləndirmək. Lənnən Nəbiyyə sallallahu aleyhi ve sellemə qəssəmən nəsə ilə qismeyn. Belə ki, Allah elçisi sallallahu aleyhi ve sellem insanları iki qismə bölmüşdür. Qismun arada bi əməlihi vəcəllahi və dəral əxirə. Bir qism insanlar əməli ilə Allah Teala'nı və ahirət diyarını istəyərlər. Və qismun bil əks. İkinci qism isə bunun əksini. Və həzə yəni əl-həssu aləl ixlas lilləhi azzə və cəl. Bu da öz növbəsində Allah azzə və cəlləyə ixlaslı olmağa rəğbətləndirməyi mənasına gəlir. Və l-ixlasu yəcibul inayətu bihi və l-həssu aləyhi. Və ixlas da elə bir əməldir ki, buna diqqət yetirmək və rəğbətləndirmək lazımdır. Vacibdir. Lənnəhu huvə rəkizətul ulə əl-həmmə əlləti xuliqan nəsu min əclihə. Çünki ixlas insanın yaradılmasının əsas mühüm səbəbidir. Qalə Teala, uca
Rəbbimiz buyurmuşdur. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız ibadət etmələri üçün yarattım. Rabiən, dördüncü fayda, min fəvaidil hədis, hədistən çıxarılan faydalardan, حُسْنُ تَعْلِيمِ النَّبِيِّ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ Allah elçisinin sallallahu aleyhi ve sellemin güzel talimi. Ve zalika bi tenvi'il kelami ve taksimihi. Bu da cümlelerin növbe növ isimlere bölünmesi ve cümlelerde taksimatlar getirmesi, yani bölgüler getirmesi. Lennehu qala, böyle ki Allah elçisi böyle buyurdu ki, innemel amalu bin niyet. Emeller yalnız niyetlere göredir. Ve hâza lil amel. Bu da emel üçündür. Ve innemâ li kulli imri'in mâ nevâ. Və hər bir şəxsə niyyət etdiyi, yalnız niyyət etdiyi vardır. Cümləsi isə وَهَذَا لِلْمَعْمُولِ لَهُ Əməlin kimin üçün edilməsi, nə üçün edilməsini bildirən cümlədir. هَذَا اَوَّلًا Bu birinci qism. وَالثَّانِ مِنْ حُسْنِ التَّعْلِيمِ Gözəl təlimin ikincisi isə تَقْسِيمُ الْهِجْرَةِ إِلَى قِسْمِينَ Hicrəti iki qismə bölməsi. Şəriyyətun və qeyru şəriyyə, şəriyyə və qeyri şəriyyə. Və hədə min husni təlim. Bu da öz növbəsində gözəl təlimdəndir. Və lidəlikə yənbəği lil muallimi əllə yəşrudəl məsailə ələt talibi sərdən. Ləənnə hədə yünsin. Və buna görə də müəllim tələbəsinə məsələləri ard-ardına sıralamamalıdır. Çünki bu unutturur. بل عليه أن يجعل أصولا وقواعد وتقييدات أكسنا معلم gerek esaslar, kaydalar ve qeydlər etməlidir. لأن ذلك أقرب لثبوت العلم في قلبه. Çünki bu tələbənin qəlbində elmin sabit qalması üçün daha doğru olandır, daha yaxın olandır. Amma ən təsrudə aleyhil məsəil fəmə əsra ən yensəhə. Amma məsələləri ard-ardına sıralayaraq demən, bu həmin məsələləri unutmağı tezləşdirir. Xamisən, 5-ci fayda, min fəvaidil hədis, bu hədisdən çıxan faydalardan, qurinən rəsulü sallallahu aleyhi və səlləmə ma'allahi ta'ala bil vavi heythu qal, ilallahi və rəsuli. Dikkat etsək, görərik ki, bu hədisdə Allah Rəsulu sallallahu aleyhi və səlləm Allah Azə və Cəllə ilə yanaşı və bağlayıcısı ilə, vav bağlayıcısı ilə birləşdirilmişdir. Belə ki, hədisdə qeyd olunur ki, İlallahi və Rəsuli, Allaha və onun elçisinə. Və ləm yəqul thumma Rəsuli və orada thumma bağlayıcısından istifadə edilməyib və sonra elçisinə deyilməyib. Ma'a anna rajulan qala lir-rasul sallallahu alayhi wa sallam ma sha'a Allah wa shi'ta fa qala bal ma sha'a Allah wahda. Fama al-farq? Lakin buna baxmayaraq bir kişi Allah elçisinə sallallahu alayhi wa sallam ma sha'a Allah wa shi'ta. Yəni Allah və sən istəyərsənsə deyərkən Allah elçisi ona dedi ki, inkar edərək bal Mə şə Allah vəhdə. Yəni, belə yox, əksinə. De ki, yalnız Allah istəyərsə. Fəməl farqu. Buradakı fərq nədir? Yəni, bu hədisdə Allah elçisi özü qeyd edir ki, kim Allaha və onun elçisinə tərəf hicrət edərsə. Lakin bir kişinin ona Allah və onun elçisi istəyərsə, deyərkən ona inkar edir və deyir ki, yox, de ki, ancaq Allah istəyərsə. Buradakı fərq nədir? Vəl-cavabu, buna cavab belədir. Əmmə mə yətəalləqü bi şəriəti fəyuabbaru anhu bil-vav. Yəni, şəriətlə əlaqəli bir məsələlərdə, burada ifadədə vav və bağlayıcısından istifadə etmək olar. Ləənnə mə sadra anin nəbiyyi sallallahu aleyhi və səlləmə minə şəri'i, كالذي صدر من الله تعالى كما قال تعالى من يطع الرسول فقد اطاع الله çünki Allah elçisi tərəfindən deyilmiş şəri baxımından Allah elçisi tərəfindən deyilmiş sözlər Allah tərəfindən deyilmiş kimi hesab edilir necə ki bunu Allahu Teala
özü buyurur: "Mən yuti'ir rasulə fəqad ata'allah." Kim elçiyə tabi olarsa, artıq Allaha tabi olmuşdur, itaat etmişdir. Və əməl umurul kavniyyə, amma kainat məsələlərində, kövni məsələlərdə fələ yəcuzu ən yuqrana ma'allahi əhədun bilvavi əbədən. Heç kimsəni Allahla yanaşı və bağlayıcısı ilə, yəni ifadələrdə və bağlayıcısı ilə, vav bağlayıcısı ilə Allahla yanaşı qeyd etmək olmaz. Ləənnə kullə şeyin təhtə iradətilləhi tealə və məşiyyətihi. Çünki hər bir şey kövni məsələlərdə Allah-Təalanın iradəsi və istəyi altındadır. Fəizə qalə qailun, həl yənzilul mataru qadən? Əgər bir şəxs soruşarsa ki, deyərsə ki, sabah yağış yağacaqmı? Fəqilə Allahu və Rasuluhu ələm. Və ona belə cavab verilsə ki, Allah və onun elçisi bilər, daha doğrusun bilər. Fəhəzə xata. Bu, səhv bir ifadədir. Ləənə Rasulə sallallahu aleyhi və səlləmə leysə indəhu ilmun bihəzə. Çünki Allah elçisinin bu haqda bir ilmi yoxdur. Məsələ. Və izə qalə həl həzə haramun əm hələl. Əgər bir insan soruşarsa, bu haramdır yoxsa halal? Fəqilə fil cavab və onun cavabında Allahu və Rasuluhu ələm. Allah və onun elçisi daha doğrusun bilir deyilərsə, fəhəzə sahih. Bu doğru olar. Yəni düzgün cavabdır. Ləənnə hukmən Rasuli sallallahu aleyhi və səlləmə fil umuri şər'iyyə hukmullahi ta'alə kəmə qalə əzzə və cəllə mən yut'ir rasulə fəqad ata Allah. Çünki şəri məsələlərdə Allah elçisinin hökmü Allahu Teala'nın hökmüdür. Necə ki bunu Allah Azze ve Celle özü buyurur. Men yut'ir rasule faqad ata'a Allah. Kim elçimizə, Allah'ın elçisinə itaat edərsə artıq Allah'a itaat etmişdir. Məsələ. Eyyuhuma afdal? El-ilmu əmil cihadu fi səbilillah? Daha bir sual. Başqa bir məsələ. Hansı daha yaxşıdır? Hansı daha əfzəldir? İlim yoxsa Allah yolunda döyüşmək? Vəl-cavabu əl-ilmu min heythu huva ilmun afdal minəl cihəd fi səbilillah. Bunun cavabı belədir ki, mücərrəd ilm olaraq, ilm Allah yolunda döyüşdən daha əfzəldir. Liyənnən nəsə kulləhum muhtəcunə iləl-ilm. Çünki insanların hamısı ilmə möhtacdırlar, ilmə ehtiyacları var. Fəqəd qalə l-imam Əhməd, əl-ilmu lə yə'diluhu şeyun limən sahət niyyətuhu. Niyyəti doğru olan üçün ilmi heç nə əvəz edə bilməz. Və lə yümkinu əbədən ən yəkunəl cihədu fərd aynin liqavlilləhi ta'alə və mə kənəl müminunə liyənfiru kəffə. Surət Təvbə, ayə 122. Və Allah yolunda döyüşmək, cihad etmək heç zaman fərd ayn hökmündə ola bilməz. Hər bir insana fərz hökmündə ola bilməz. Allah-u Teala'nın bu ayəsinə əsasən. Tövbə surəsi 122-ci ayədə Allah-u Teala buyurur ki, وَمَا كَانَ الْمُؤْمِنُونَ لِيَنْفِرُوا كَافَّ Möminlər döyüşə hamılıqla çıxmamalıdır. فَلَوْ كَانَ فَرْضُ عَيْنٍ لَوَجَبَ عَلَى جَمِيعِ الْمُسْلِمِينَ Əgər döyüş hər bir müsəlmana fərz olsaydı, yəni cihad fardu ayn olsaydı, döyüşmək tüm müsəlmanlara vacib olardı. Fələulə nəfərə min kulli firqatin minhum taifə, ey və qaadət taifə. Hər bir tayfadan bir qrup geçsə də və digər qrup isə oturar, liyətəfəqqəhu fiddin, dinlərini öyrənmək üçün, və liyunziru qovməhum izə rəcəu iləyhim ləalləhum yəhzərun. Öz cəmatı döyüşdən geri qayıtdıqları zaman onları xəbərdar etsinlər. Çəkinələr. Lakin bi ihtilaf al-fa'il wa ihtilaf az-zaman. Amma müxtəlif insanlar və yaxud da ki müxtəlif zamanlarda ola bilər ki, qadnaqulu li şəxsin bir hansı bir şəxsə deyə bilər ki, al-afdalu fi haqqika al-jihadu. Sənə görə sənə nisbətdə cihad etmək daha əfzəldir. Və li axar al-afdalu fi haqqika al-ilm. Başqa birisinə isə deyə bilər ki, sənin elm öyrənməyin sənin üçün daha yaxşıdır. فَإِذَا كَانَ شُجَاعًا قَوِيًّا نَشِيطًا وَلَيْسَ بِذَاكَ الذَّكِي فَالْأَفْضَلُ لَهُ الْجِهَادُ Əgər insan çox şücaətli, güclü, hərəkətli olarsa, amma elə də ağıllı olmazsa, فَالْأَفْضَلُ لَهُ الْجِهَادُ Belə bir şəxsin üçün cihad daha əfsəldir. لِأَنَّهُ أَلْيَقْ بِهِ Çünki o buna daha münasibdir, daha uyğundur.
وإذا كان ذكيا حافظا قوي الحجة فالأفضل له العلم وهذا باعتبار الفاعل. أما إنسان أغلّ güclü hafızası olan, güclü əsaslana bilən olan bir şəxsdirsə, onun üçün elm öyrənmək daha əfsəldir. Və bu da insandan insana fərqlənə bilən bir məsələdir. Və hədə bi'tibəril fəil, yəni burada artıq fərqlilik insandan insana dəyişir. Əmmə bi'tibəri zəmən, fəinnənə izə künnə fi zəmənin kəthürə fihil uləmə və ihtəcəti thğuru ilə mürabitin fəl-afdalu əl-cihəd. Amma zaman etibarilə, buna misal olaraq, əgər biz elə bir zamanda olsaq ki, orada alimlər çox olar və sərhədlər gözətləyənlərə ehtiyacı olarsa, belə halda, belə bir zamanda cihad daha əfsəl olar. Və in künnə fi zəmənin تفشى فيه الجهل وبدأت البدع تظهر في المجتمع وتنتشر فالعلم أفضل. Amma elə bir zamanda olsaq ki, elə bir dövrdə olsaq ki, orada cahillik geniş yayılmağa başlayar və bidət cəmiyyətdə bidətlər geniş vüsət almağa başlayarsa, belə zamanda elm daha əfsər olar. Və hunakə thalathatu umurin tuhaddimu ala talabil ilm. Üç hal vardır ki, bu hallarda elm öyrənmək mütləq olur. Əvvələn, bidəun bədəət təzharu şururuha. Bidətlərin şərləri zuhur etdikdə, səniyən, əl-iftəu biğeyri ilm. Elmsiz şəkildə fətva verildikdə, səlisən, cədəlun kəthirun fi məsəil biğeyri ilm. Bir çox məsələlərdə elmsiz şəkildə mübahisələr, mücadilələr, mübahisələr çoxaldıqda. Və izə ləm yəkun muraccihun fəl-afdalu əl-ilm. Xülasə, bunu demək olar ki, əgər başqa bir səbəb olmazsa, mütləq şəkildə elm daha əfsəldir. Sədisən, və min fəvaidil hədith, ənəl hicrətə minəl əməli s-salihəti liənəhə yuqsadu bihə Allahu və Rasulü. Bu hədistən çıxarılan 6-cı fayda. Hicrət salih əməllərdən hesab olunur, çünki hicrət ilə Allah və onun rəsulu qəsd edilə bilər. Yəni, hicrət etməklə Allaha və onun elçisinə hicrət etmək mümkündür. Və kullu əməlin yuqsadu bihi Allahu və rəsuluhu fəinnəhu minəl əməli salihə. Allah və onun rəsulu məqsədi ilə edilən hər bir əməl salih əməl hesab olunur. لأنك قصدت التقرب إلى الله. Çünki sən bu əməlinlə, bununla Allah'a yaxınlaşmaq məqsədi daşıyırdın. والتقرب إلى الله هو العبادة. Və Allah'a yaxınlaşmaq özü də ibadətdir. Məsələ: Həl il-hicratu vacibətun əm müstəhəbbə? Burada bir sual ortaya çıxır. Hicrət etmək vacibdir yoxsa müstəhəbdir, bəyənilən əməldir? El-cavabu fihi təfsil. Cavab belədir ki, bu məsələdə təfsilat vermək lazımdır. İzə kənəl insan yəstəti'u ən yuzhira dinəhu və ən yu'linəhu və lə yəcidu mən yəmnə'uhu fi zəlikə fəl-hicrətu huna müstəhəbbə. Əgər bir insan öz dinini aşkar şəkildə yaşaya bilirsə, izhar edə bilirsə və bunu açıq şəkildə elan edə bilirsə və bunu etməyə ona heç kim mane olmursa, belə halda hicrət etmək müstəhəb əməldir. Və in kənə lə yəstəti'u fəl-hicrətu vacibətun. Bütün bu sadalarlıqlarımızı edə bilmirsə, belə halda hicrət etmək vacibdir. Və həzə huvə dəbitu lil-müstəhəbbi vəl-vacib. Və bəyənilən əməl olmalı, müstəhəbbin və vacib əməlin qaydası, əsası budur. Və həzə yəkunu fil-bilədil kəfirə. Və bu, bütün bu söylədiklərimiz kafir ölkələrinə aid olan məsələdir. Əmmə fil bilədil fəsiqə və hiyyəlləti tu'linul fisqə və tuzhiruhu. Amma fasiqliyin, günahların çox olan ölkəyə gəldikdə isə fəinnə nəqulu, belə ölkələr haqqında isə deyirik ki, İn xafəl insanu alə nəfsihi min ən yənzəliqə fi mənzələqə fihi əhlül bələd fəhunəl hicrətu vacibə. Əgər insan həmin ölkədə yaşayanda qorxarsa ki,
həmin ölkənin əhalisi kimi onun o da günahlara düşər. Belə olan halda hicrət etmək vacibdir. Və illəm yaxaf fətəkunu qeyr vacib. Amma belə haldan qorxmayan şəxsə hicrət etmək vacib olmur. Bəl nəqulu in kana fi baqaihi islahun fa baqahu vacibun li hajati al-baladi ilayhi fi al-islahi wal-amri bil-ma'ruf wan-nahyi an-munkar. Əksinə belə bir şəxsə deyirik ki, əgər sənin orada qalmağında insanları islah etmək varsa, sənin orada qalmağın vacibdir. Çünki o ölkənin islah edənə yaxşı əməlləri əmr edib pis əməllərdən çəkindirənlərə ehtiyacı vardır. وَالْغَرِيبُ أَنَّ بَعْضَهُمْ يُهَاجِرُ مِنْ بَلَدِ الْإِسْلَامِ اِلَى بَلَدِ الْكُفْرِ. Amma təəccüblü olanı, qəribi olanı isə budur ki, bəziləri İslam ölkələrindən küfr ölkələrinə hicrət edirlər. وَإِذَا هَاجَرَ أَهْلُ الْإِصْلَاحِ مِنْ بَلَدِ الْإِسْلَامِ مَنْ الَّذِي يَبْقَى يُنْكِرُ عَلَى أَهْلِ الْفَسَادِ. Əgər islah edəcək, yaxşılıqları əmr edən, pisliklərdən çəkindirən şəxs İslam ölkələrindən hicrət edərlərsə, bəs fəsad əhlini kim etdikləri fəsaddan çəkindirəcək? وَرُبَّمَا تَنْحَدِرُ الْبِلَادُ أَكْثَرَ بِسَبَبِ قِلَّةِ أَهْلِ الْإِصْلَاحِ وَكَثْرَةِ أَهْلِ الْفَسَادِ وَالْفِسْقِ. Ola bilər ki, islah əhlinin az olması, fəsad və günah əhlinin çox alması səbəbilə ölkələr daha da çöksün. Lakin izə bəqiyə və da'a iləllahi bi həsəbil həl fəsəvfə yuslihu qeyrəhu. Amma o qalıb hala uyğun şəkildə Allaha dəvət edərsə, onun əli ilə bir başqası islah olar. Və qeyruhu yuslihu qeyrəhu hətta yəkuna həulə alə əydihim salahul bələd. Həmin o başqası da bir başqasını islah edər, ta bu da o vaxta qədər davam edər ki, ta ölkə özü tam şəkildə onların əli ilə islah olarlar. وَإِذَا صَلُحَ عَمَّةُ النَّاسِ فَإِنَّ الْغَالِبَ أَنَّ مَنْ بِيَدِهِ الْحُكُمْ سَيَصْلُحُ. Əgər insanların çoxu islah olarsa, bir çox hallarda hökm sahibi də islah olur. وَلَوْ عَنْ طَرِيقِ الْضَغْطِ. Yəni bu, ona bir təzik vasitəsilə, təzik yolu ilə olsa da belə, həmin adam islah olur. وَلَكِنَّ الَّذِي يُفْسِدُ هَذَا لِلْأَسَفْ الصَّالِحُونَ أَنْفُسُهُمْ. Amma təəssüf doğuran məsələ budur ki, bütün bunların hamısını fəsadə uğradanlar elə salihlər özləri olurlar. Fətəcidu həulə əs-salihin yətəhəzzəbunə və yətəfərraqun və təxtəlifu kəlimətuhum min əcril xiləfi fi məsələtin min məsəəlid-din illəti yuğtəfəru fihəl xiləfu. Və görürsən ki, həmən salihlər qruplaşırlar, müxtəlif firqələrə, təfriqələrə bölünürlər. Təfriqələrə düşürlər və dinin elə bir məsələsində ixtilaf edirlər ki, halbuki o məsələdə ixtilaf, yəni bağışlanacaq bir məsələ olur. Bunun səbəbi ilə onların sözləri bir yerə gəlmir, ixtilafa düşürlər. Hədə huvəl vaqə. Bu bir vaqiyədir, bir baş vermiş bir şeydir. Lə siyyəmə fil bilədilləti ləm yəthbut fihəl İsləmu təmamən. Xüsusilə də İslamın tam şəkildə güclənmədiyi ölkələrdə bunlar baş verir. Fərubbəmə yətəadəvnə və yətəbəğadunə və yətənəxarunə min əcli məsələti rafil yədini fissalə. Ola bilər ki, onlar namazda əlləri qaldırmaq məsələsinə görə bir-biri ilə düşmənçilik etsinlər, bir-birinə qarşı kin-küdurət bəsləsinlər. Buna görə bir-biri ilə dava etsinlər. Və aqra'u aleykum qissatan vaqa'at li şəxsiyyən fi minə. Və sizə bir hadisə danışım. Elə bir hadisə ki, o mən şəxsən mənim başıma gəlib minada olarkən. Fi yevmin minəl əyyəm ətəli müdiru təvəiyyə bi taifətəyni min Afriqiyyə tükəffiru ihdəhuməl uxran. Günlərin bir günü dəvət idarəsinin müdiri mənim yanıma iki qrup insan gətirdi. Onlar Afrikadan idilər və onlar bir-birini təkfir edirdi. Bir-birinə kafir deyirdi. Alə mədə? Nə üçün? Qalə ihdəhumə təqul, əs-sünnətu fil qiyam ən yədəəl musalli yədəyhi alə sadri. Deyir ki, onlardan biri deyir ki, sünnə olan odur ki, namaz qılan, ayaq üstə dayanarkən, qiyam halında olarkən, əllərini sinəsi üzərində qoymalıdır.
والأخرى تقول السنة أن يطلق اليدين. Digər qrup isə deyir ki, sünnə olan odur ki, əllər yanlarda olmalıdır. وهذه المسألة فرعية سهلة ليست من الأصول. Amma baxsaq, bu məsələ dinin əsaslarından olmayan yüngül bir məsələdir əslində. قالوا لا. النبي صلى الله عليه وسلم يقول من رغب عن سنتي فليس مني. Onlar dedilər ki, xeyr, Allah elçisi sallallahu aleyhi ve sellem deyir ki, kim mənim sünnəmdən üz çevirərsə, o məndən deyildir. وَهَذَا كُفْرٌ تَبَرَّأَ مِنْهُ الرَّسُولُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ فَبِنَاءً عَلَى هَذَا الْفَهْمِ الْفَاسِدِ كَفَّرَتْ اِحْدَاهُمَا الْأُخْرَى. Və bu elə bir küfürdür ki, Allah elçisi sallallahu aleyhi ve sellem bu küfürdən uzaq olduğunu bildirmiştir. Və bu səhv düşüncəyə əsasən də bu tayfalar biri digərini kafir saymışdılar, təkfir etmişdilər. Fəl mühim, ənə bağdə əhlil islah fil biləd illəti leysət mimmə qaviyə fihəl isləmu yübəddi'u və yufəssiqu bağduhum bağda. Mühim olan odur ki, İslam güclənməmiş bəzi ölkələrdə islah əhli olanlar bir-birlərini bidətçi və fasik olmaqla İttiham edirlər və yaxud da ki, bir-birlərini bidətçi və fasiq adlandırırlar. Və ləv ənəhum ittifəqu, əgər onlar ittifak etsəydilər, və idə xtələfu, ittəsəat suduruhum limə yəsuğu fihil xiləf və ixtilafın icazəli olduğu məsələlərdə bir-birinə qarşı geniş kökslü olsaydılar, və kənu yədən vahidə ləsaluhatil ümmə və bir əl kimi olsaydılar, bir yumruq kimi olsaydılar, ümmət də islah olardı. Və ləkin, İzə rəətil ümmətü ənə əhləs-salahi vəl-istiqamə beynəhum həzəl hiqdu vəl-xiləfu fī məsəilid-din fəsətədribu safxan anhum və əmmə indəhum min xeyrin və hudə. Amma ümmət görəndə ki, salihlər, islah əhli, dinini yaşayan insanlar öz aralarında belə dini məsələlərdə öz aralarında xilaf və kin, qərəz, nifrətin olduğunu görəndə və bunun nəticəsində də onlardan və onlardakı xeyir və hidayətdən üz çevirərlər. Bəl yumkinu ən yəhdüsə rukusun və nukus və bundan daha betəri insanlarda Allah qorusun geriyə dönmə, dindən uzaqlaşma kimi şeylər baş verə bilər. Necə də ki, bu baş verdi. Fətərə şəbbə yədxulu fil istiqaməti alə ənəd-dinə xayrun və hudə və anşirahu sadrin və qalbun mutmainnun thumma yara mə yara minəl müstəqimine min xiləfin həddin və şəhnə və bağda fəyətruku l-istiqamətə liənəhu mə vəcədə mə yətlubu. Elə bunun nəticəsidir ki, bir gəncin öz dinində möhkəm olması, öz dinini yaşamasını görürsən. Və bu gənc dinin xeyirli hidayət yolu olmasını və bunun nəticəsi olaraq köksünün geniş, qəlbinin rahat olmasını görür. Lakin bununla yanaşı da dinini yaşayanlar arasında hiddətli ixtilafın bir-birinə nifrət və ədavəti, düşmənçiliyi görəndə dinə sarılmağı tərk edir, çünki orada istədiyini tapa bilmir. وَالْحَاصِلُ أَنَّ الْهِجْرَةَ مِنْ بِلَادِ الْكُفْرِ لَيْسَتْ كَالْهِجْرَةِ مِنْ بِلَادِ الْفِسْقِ. Xülasə, küfr ölkəsindən hicrət etmək, köç etmək, günahların çox olan ölkədən hicrət etmək kimi deyil, köç etmək kimi deyil. فَيُقَالُ لِلْإِنْسَانِ. Buna görə də insana bəzən deyilir ki, اِصْبِرْ وَحْتَسِبْ وَلَا سِيَّمَا اِنْ كُمْتَ مُسْلِحًا. Buna görə də insana bəzən belə deyilir. Əgər sən insanları islah edənlərdənsənsə, səbr et və mükafatını dilə. Əksinə, hətta bəzən də belə deyilə bilər ki, اِنَّ الْهِجْرَةَ فِي حَقِّكَ حَرَامٌ. Hicrət sənə nisbətdə haramdır. Yəni, sənin hicrət etməyin haramdır. Bununla da biz Allah təala müvəffəqiyyəti ilə birinci hədisin şərhini oxuyub bitirmiş olduq. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.